Sənət seçiminde yanılmayan. Onda mən söz verdim ki, mən nəyin bahasına olursa olsun aktrisi olacağım. Sənətlə əlbəyaxa vuruşan. Sərasər 36-35 il. Burada həm fiziki, həm zihni bizim teatrda iş elədi də, bu belə işdi. Sənətə xidmət edib, unudulmaqdan qorxan. Belə bir aktörümüz var, yoxdur, ölüb, qalıb. Ümumiyyətlə, cavanlar elə bir ki, maraqlanmırlar. Sənət naminə itkilərlə barışan. Məni yaşadan səhnə olub. Mən, bax, paltaksız olmuşam, ayaqqabısız olmuşam, başım bəlalar çək. Amma o səhniyə çıxan da, mən hər şeyi unuduram. Sənət oduna yanan. Hər bir tamaşada, hər bir obrazda mənim həyatımdan, mənim canımdan, mənim qanımdan, mənim əsəblərimdən, mənim stres keçirməklərimdən var. Sənətdəki işindən razı qalan. Yox, bugün mən indiki hələ ki çəkilirəm. Hələ ki çəkilirəm və oynadığım rollardan da razıyam. Qadın sənətkarlarımızın portreti Region TV-nin Ömrün Fəsilləri telelayihəsində.